Qızlar, gəldim bostana. Neçə gündür yazırdı bacılarımız ki, bostandan çəkiliş elə. Hava da elə istedi ki, axşamı gözlədim. Burada həm fındıq ağaçları var. Deməli, böyüklər fındıqlar. Hə, verir. Bu il fındıq çoxdur. Fındığa can gedərsən, onu sən. Əmim qızı ilə gəlmişəm qızlar. O da gəlib ata yurduna, qonaq. Dedim, tək istəmirəm getmək, gəl, söhbət eləyək, gedək, gələk. Girmə, cincara, gəl bu tərəfdə dayan. Mən biraz çəkiliş eləyim. Mamaya dedim, nəsə yığım bostandan. Dedi ki, yox, sabah dedi, gedəcək özümüz. Yəqin lobya yığmağa gələcək. O, necə böyük. Zorla kartofları yığdıq buradan. Öz-özünə bitən şeydir, qabaqdır. Didi heyifdir da. Qoymadıq şeyləməyə. 3-4 dənəsini saxladıq. Neçə dənəsi hayfə oldu da kartofu nətər yığaq. O, ala basıbı. Necə girəcəm? Hə, 2 dəfə gətirib papa qardalı, yemişik. Bizim uşaqlar yemir, inansan buranın qardalısını. Onlar Bakıda olur, stül. Onu yiyirlər. Nə bilim, heç dinən iki qardaş əl uzatmadılar. Oradakını istəyirlər. Ağızlarının dadını bilmirlər də. Da heç nə yığmayacam qızlar, amma baxım görüm, üstündə xiyarlar varmı? Hə, xeylan var. Az-az olduqca mama tutur xiyar. 2 balon, 3 balon. Baxım görüm. Nəyi? Burada da yığılır, hə? Burada da yığılır. Aynını. Fındıqlar yığılanacaq. Mən 7-8 dəfə bütün bağları tək başına əyrənirəm. Tək. Tək də fındıq vaxtı. Fındıq hələ yığılanacaq. Cıvrıqlar yığıram bağlardan. Özümüzün də. Bağlar kraliçəsi olmuşam da. Baxıram görüm varmı sabah mama yığanda biraz da turş eləyərik. Yoxdur qızlar, bu illəri bostanımız zəifdir. Heç pomidor da yoxdur. Baxın, bunlar hamısı pomidorlardır. Alola da basıb. Yoxdur. Ay, istidə yaxşı ki gəlməmiş. Adamı ilan vurar. Burada reyhanlar da var. Heyf klöv gətsəydim, bu 2 pomidoru götürərdim. İbiq sabah mama gildərər. Belə, 1-2 dənə var. Amma yaxşı şey, badımcan, biber, bunlar var. Bunlar var, biberlərimiz var. Bilmirəm, görünür, görünmür. Düzdür, bir dəfə çəkiliş eləmişəm. Öyyy, nə qişəkdir. Adam iştahsı keçir, uş. Bəsi bacılarımız dedilər ki, yenə get çəkiliş elə. Dedim, qoy gedənəcəm, bostan taranacaq. Belə çəkiliş eləyim. Biraz alola basıb içini. Bunlar da badımcanlardır. Badımcanlardır. Yoxdur, bu il zəifdir. Nunu pomidorunuz var mı? Heç nasan mı? Bu ilki kimi lap zəif olmamışdı. Bu il vabşı zəifdir. Zəif deyəndə yoxdur. Hə, yoxdur, yoxdur. Bu il yoxdur. Ayın 10-na qaqa ilə Elşən gəlməlidir. Mama da fındıq vaxtı gələr də. 25-in nəzadı gələr. Nərdə badımcanlar. Nərdə badımcanlardır. Baxın, görüm lobya varmı? Bunlar da bostan lobyasıdır. Bostan lobyası. Biz aş hazırlayırıq. Qızlar, baxın, o lobyadandır. Qaralı aş. Qara lobya ilə daha doğrusu. Yoxdur, üstündə lobya. Keçən dəfə mama gəlib yığmışdı. Bir iki dəfə pişirməli oldu. İndi də pişirib gəlmişəm. Lobya pişirib gəlmişəm. Amma yığsan var üstündə belə, baxın. Körpələri var, yəni bir dəfə pişirməli yığmaq olar. Onsuz da mama, papa, mən üçümüz yeyirikdir. Uşaqlar yemirlər.
Bunlar onsuz da yemirlər. Baxın, belə var. Biraz yəni toplamaq olar. Bura da girdinsə, bütün adamı dalayıb tökür. Görə bir uzun qol bir şey geyinəsə. Belə ay qızlar, çəkiləcək inanırsınız. Bir şey də yoxdur. Dedim, təmbəlik eləməyim. Gedim, çəkim. Bir əlimdə 5 dəqiqəlik bir video var. Kiçik baldızımla girs hazırlamışdıq. Burada olan da. Onu da bu vloga qataram. Ya bunun əvvəlində baxmış olarsınız, ya bundan sonra bilmirəm. Yəni bu video ilə birlikdə paylaşaram. Arxadan da keçik baxaq görüm. Keçən nə qədər xiyar olmuşdu. Ha? Ha? Gələ bir gündə gəlimsin deyir. Deyir gərək bizim də diriyi çəkəydin. Dedim bu tərəfdən də maşallah var. Diri məhlədə olanda yaxşı olur, Nunu. Gözün görür, tez-tez yığırsan da körpə-körpə. Belə bax, gör nə qədər xiyarlar böyüyüb. Bunları balonu eləmək olmur axı. Gör nə qədər böyüyüblər qızlar. Xeylan var, böyükdülər də. Bizə də məhləmiz balacadır. Məhlə balacadır da bizdə olmur. Yox, yerimiz yoxdur, ha. Hə. Maraqlı gəlir də onlara. Şu fındığın içində məlli olar, varmı? Hə. Bu, qızarıb, buna bax. Qızarıb. Papa yaylaq fındıq yığıb gətirmişdi, bir torba. Keflə yedik. Çıxır. Aynen o. Eşdirsən mi bu otun şeyi, tutması olur? Adını de görüm, unuttum. Hə. Mən də bilmirəm, elə bilirəm, yiyə bilmərəm. Mən türklərdə görmüşəm. Mənə yazıblar ki, o dəfə bostana çəkəndə. Bu qoyundan gir eləmir ama görmürəm. Orada. Amma bizdə yəni kətdə olmur da, eləmirik. Turşusunu. Yəni qızlar, bizdə, hə, bizdə, bax görsən, burada biz bunu istifadə eləmirik kənddə. Amma deyir, əmim qızı deyir ki, yəni şəhərdə qaynanası bunu qovurur. Amma görsən, biz heç bir şeyini eləmirik. Neyse, bizdə olmur. Bunlar da balaca fındıq ağaçlarıdır, bunlar da böyüyəcək belə. Bu il xeylan böyüyüblər ağaçlar. Ağaçlar xeylan böyüyüb. Belə ay qızlar, çəkdim, amma ki dediyim kimi də, yəni zəifdir deyirimiz, elə bir çox da çəkiləcək şey olmadı. Keçəni qəşəng idi. Məhsul var idi. Papa eləyir də hamısını. Hə, bax, ay sağ, o məhlənin içində olsa alasın, vaxtı-vaxtında götürərsən. Baxma da, indi kişi xaylağı ilə qadın eyni olmur axı, qadın biraz təmiz baxır. Nəysə, gedək qızlar, biraz da kəndin yollarını çəkim. Gedim sizin diriyi də çəkim, onu da salaram başqa vloqa. Gedək. Dartıb gətmişəm əmim qızını da. O da yemək pişirəsə, camadını şükür. Mən ertədən pişirib qoyuram. Hazırdır içində. Nə pişirəsən? Daha dilim çatmaram, o elə qobraram. Badımcan dilimi. Dolması mı? Yox, yox, qobulmağa. Dilim mi? Ömər ilə asan camal. Bizdə tez yiyirlər, yəni onu yemək. Bizdə tez yiyirlər. Gün orta, bizdə 12-də yiyirlər, bir eşləmiş. Bizdə də gün orta. Duran gün başlayıram, yeməyə mən. Tez durular. Hə, tez durular. Ara gəlmirsən, dala qayıt, vurarsan. Hoş, hoş, hoş. Yürü, yürü, yürü. Yürü. Biraz da kəndin yollarını çəkim, qızlar. Ay Allah. Yox, əməli üçü doludur fındığın əşi. Çıxır. Yox, çıxır. Keçənin avqustun heç axırına qalmadı fındıq qutardı. Bilmirəm, belə qalmışam. Uşaqlarla getmək, gəlmək var. Mən jasını xələ bilmərəm ora.
Yox, nə çətin olur ay. Nədə? Mızıllayırlar inansam. Hər səhər mızıllayır. Axşam mızıllayır. Siftə həvəsdə olurlar. Hmm. Sonra istəmirlər. İkisini evdə qoyamıyorum. Yox. Hmm. Hələ mən də yekədə olsa qoyamıyorum. Sən uşaqdır da, indi baxma. Yenə bura olanda, hə, özləri gəlir, gedirlər. Biz ora gedəndə maşından gedir yaxa. Səhərə aparsan, nə olardı? Gəldim, çatdım qızlar. Məhləyə. Yolda çəkiliş eləyə bilmədim. Əmim qızıyla bolca söhbət eləyirdi. Ona görə çəkilişi saxladım. Dedim, qoy, rahatlıqla söhbətimizi eləyək. Hər dəfə bir-birimizi görə bilmirik.